Gürcüstan Avropa İnsan Hakları Məhkəməsində Saakaşvili Gürcüstana qarşı işi üzrə qalib gəlib. Bu barədə Gürcüstanın Ədliyyə Naziri Rati Briqadze Facebook hesabında məlumat paylaşıb. O, əlavə məlumatın tezliklə ictimaiyyətə açıqlanacağını qeyd edib. Strasburg Məhkəməsində Saakaşvili Gürcüstana qarşı işi dövlətimizin tam qələbəsi ilə başa çatıb. Təfərrüatlar barədə tezliklə ictimaiyyətə məlumat verəcəyik, deyə Briqadze bildirib. Qeyd edək ki, Gürcüstanın keçmiş prezidenti Mikhail Saakaşvili 2023-cü ilin mayında Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edib. Siyasətçi iddia edir ki, Gürcüstan məhkəmələrinin onun işi üzrə qəbul etdiyi qərarlar Avropa İnsan Hüquqları üzrə konvensiyaya ziddir.